bir işdə də sizi maarifləndirim. Deməli, qarşıma yenə bir video çıxıb, ustaların tikdiyi bir binadır. Deməli, konsol istəyirsiniz, adın konsol qoyaq, istəyirsiniz eyvan qoyaq, çıxıntı qoyaq binadan kənara. Deməli, 3 metrdən də artıq çıxıntısı olan bu binanın döşəməsi, beton döşəməsinin altına en kəsi 40 santimetri olan mişar daşından sütunlar tikilmişdir ki, güya bunlar həmin ağırlığı saxlayacaq. Əslində isə bu qətiyyən yol verilməz bir haldır. Çünki xırdaca bir çökmə olsa və yaxud sirkələnmə olsa, həmin bu mişar daşları domino daşları kimi dağılacaq və böyük bir faciəyə və yaxud pul itkisinə səbəb olacaqdır. Belə tikintiləri icra etmək üçün onların altına əlbəttə 40-ın 40-a dəmir beton sütunlar qoymaq ən çox məsləhətdir. Əgər o imkanınız yoxdursa, onu eləməyə 60 santimetrin 60 santimetrə minimum sütunlar tikməlisiniz. Əgər o da vizual cəhətdən çox pis görsənirsə, 40 santimetrin 80 santimetrə olan mişar daşından sütunlar tikə bilərsiniz və onun da altına hökmən beton stakan qoymalısınız və həmin beton stakan da heç olmasa 1 metr 20 santimetrin 1 metr 20 santimetr enində və 40 santimetrdə hündürlüyündə olmalıdır. Sağ olun.